özlü təqdim edin. Rəşid Hocəlil, İsmaoğlu, 30 ilə yaxındır ki, bu gördüyünüz evdə yaşayıram. 2006-cı ildə icra hakimiyyətinin və Baksovetin sərəncamı ilə evin yuxarı mərtəbələrini qaldırmışam, tiymişam. 2006-da sərəncam almışam, 10-cu, 11-ci illərdə tiymişam. İndi 19-cu ildən bəridir ki, bu tikinti şirkəti başımıza açmadı, oyunlar yoxdur. Mənə biçik bütün evləri vəhşicəsinə sökərək divarlarımı pis vəzitə salıblar. Deməli, harada şikayət edirdim, həmin momentləri verdilər mənim məhkəmiyə ki, hara şikayət edirəm, Liboy təşkilat mədir ki, sənin işin məhkəmədədir. Bu ilə belə başımı aldatdılar, düz 3 ildir bunlar mənə zülmü veriblər, ailəmə, özümə. İndi də fövqəladə baxır bu işə, fövqəladə saxta rəy çıxardıb ki, sənin evin qəzalıdır. Zemfira Rızayeva fövqəladədə tikintidə təhlükəsizliyin rəis müavini. Nə marağı varsa, bütün sökülüb dağılan məktəblər orada qalıb, sökülüb dağılan evlər orada qalıb. Gəlin mənim 2011-də 12-də titiyim evə qəzalı yazdırır və həmin faktı da verir məhkəməyə. Məhkəmə də onu əsas tutaraq mənim ziyanıma qərar çıxardır. Rayon məhkəməsi Gültəkin Əsadov əgər ona hakim demək olarsa, götürdü il yarım çəkən məhkəmədən sonra onların xeyrinə qərar çıxartdı. Qat-qat mənim kvadratımdan aşağı kompensasiya çıxartdı. Sizə nə qədər kompensasiya təklif olunur? Yəni, məhkəmə onların verdiyi kompensasiya 265 min, bu da ki, bir yəni çotaqlı ev eləmir. Fövqəladə nə qədər qiymətləndirir? Fövqəladə qiymətləndirir. Fövqəladə gəlib, fövqəladə məhkəmə göndərmişdi fövqəladənin ekspertinə. Fövqəladənin eksperti gəlib yazıb mənim evimi qəzalı. Gözümün qabağında bütün etajlarda kəmərləri saya-saya, fundamentimi yoxlaya-yoxlaya, hamısı yerindədir. Mənim evimdə bir dənə olsun çat yoxdur. Və yoxdur. Əgər mənim evim qəzalıdırsa, mənim evimin 1 metrəliyində nə tərsən 8 metrə katlıvan qazsın, orada bina tikdim. 16 mərtəbə bina tikdim. Siz müstəqil ekspert rəyinə, yəni müstəqil qiymətləndirmə etmişsiniz, nə qədər qiymətləndirilə bilər sizin evi? Elətdirmişəm, müstəqil qiymətləndirilərmə 850 min qiymət qoyubdur. 850 min müstəqil ekspert qiymət qoyub, müstəqil ekspert, fövqəladə ekspertdə gətirmişəm, mənim evimdə heç bir qəza yoxdur. Buna baxmayaraq, onlar iki dəfə qəzalı rəyi çıxardıblar. Zemfira Rızayevanın nə marağı varsa burada, bütün demirəm, sökülüb dağılan məktəblər, evlər orada qala-qala, düşüb bunların işinin üstündən mənim evimi qəzalı yazdırır. Baxın, traktorla sökən vaxtı mənim evimə vurduqları ziyan. Görün, nə vəziyyətdə traktor sökür mənim divarımın yanındakı divarları. Baxın, vəziyyət necədir? Düz görürsən. Baxın. İndi məhkəmə nə yerdədir, hansı mərhələdədir? Məhkəmə, Gültəkin Əsadov, indi vermişəm apellyasiya məhkəməsinə. Apellyasiya məhkəməsi axırıncı qərarı oldu ki, qərar qəbul etdi ki, müstəqil qiymətləndirmə məhkəmə eksperti gəlsin, qiymətləndirsin. 3 ay keçdi, 3 ayda məhkəmə eksperti gəlib 2 dəfə baxış keçirmişdi. O qiymətləndirsin momentdə, bilməm, razılığa gəlmədilər. Nədir? Məhkəmə şirkətin vəkilinin ərizəsi ilə həmin qərarı geri götürdü. Geri götürdü ki, ekspert lazım deyil. İndi də 2 günə məhkəmə olasıdır. İndi nə qərar çıxaracaq bilmirəm. O, onların insafından asılıdır. Gözləntiniz nədir? Məhkəmədən ədalət gözləyirsiniz mi? Valla məhkəmələr belə baxanda rayon məhkəməsində görəndən sonra ədalət gözləmək çox çətindir. Çox çətindir, indi qalmışıq belə pis vəziyyətdə. Ki mən halallıqla, nə zülümlə bu yaşa çıxıb ailəmi, uşaqlarımı bir təhər yuva qurmuşam. Kiminsə pul qazanmasına ötərim, mən bütün haqqımı, ədalətimi, varımı, dövlətimi itirməliyəm. Bu şirkət kimindir? Kimə bağlıdır? Onunla bağlı məlumatınız var mı? Onunla bağlı məlumatım yoxdur. O vaxt dedilər ki, Qorxmaz Azərsuya bağlıdır. Sonrasını bilmirəm. Amma burada oturan Zabir adında bir şəxsdir. Şirkətin direktoru. O da bütün burada insanları cana yığıbdır. Hamını aldatmaqla, qorxuzmaqla. Mənə də məhkəməyə necə arxayındılar ki, mənə deyir ki, sən onsuz udmusan. Biz udmuşuq. Səni də buradan zorla çıxarırıq. Bunlar nəyə arxayındılar ki, mənə bu kəlməni deyirlər? Deməli, məhkəmələri də bunların sözü keçir. Göründüyü kimi bina tam
ifadəyə yararlıdır, amma həyatında bu qalıb. Yəni bu olmadan, yəni binanın satış var mı burada? Yəni satılıbdır. Deyir ki, hamısını satmışıq. Binanın hamısını satmışıq. İndi binanın həyəti qalıb, həyətini düzəltmədilər. Qalıblar belədir. Mən necə olacaq? Necə düzəldəcəklər? Ona görə istəyirlər ki, digər təzyiqlər. Təzyiqlər hər dəfə təzyiq edirlər. Divarlarımı axşamlar lomla vururlar. Divarımı arxadan dağıdırlar. Yanlarını dağıdıblar. Naləyək sözlər deyirlər. İşçilər orada işləyir. Bütün səs-küy, söyüşləri hamısı evimin içindədir. Toz torba hamısı evimin içindədir. İki gündən bir ev işləmizdirəm. Bununla bağlı hüquq mühafizə orqanı. Hər yerə müraciət etmişəm. Orada tikintinin yanında ayaqaltı qurmuşlar. O ayaqaltından keçdilər damın üstündə maskalı şəxs. Polis işçisinin bir də bunların şirkətin nümayəndələri nəzarəti altında maska geyinmiş, vayenli formada adam keçdi damın üstünə. Bütün 8 dənə kameralarımı qırdı. Onu da kameranın biri qeydə aldı. O keçən adamı da tanıyıram. Kim keçib, neyib? Yazıb verdim polisə, 18-ci polis bölməsinə. Qərar çatdılar ki, cinayət işi yoxdur. Kameraların da sınıq kameralar, gəl burada götür. Verdim şeyə prokuraturaya. Prokuratura atqazladı, onların qərarını rəddlədi, verdi rayon polis istintaqına. İstintaqda da Cavanşir Mayılov adında istintaqçı, mayor. O da götürüb istintaq işini rəddlədi. 3 ayın ərzində mənə cavab gəldi ki, istintaq işi rədd cinayət işi ləğv olunur, cərimə olunurlar. Dəxli olmayan adamların şirkətin aforumlu olmuş işlərin adı ora qeyd elədilər ki, onlar cərimə olunur. Deyirəm, bunlar keçməyib para. Bura keçən başqa adamdır. Əmək müqaviləsi olmadan işləyən bir adam. Ona baxmadılar, təzdən verdim məhkəməyə. Məhkəmə qərar çıxardı. Cavanşir Mayılovun çıxartdığı qərarı rədd edib. Yenə də göndərib Cavanşir Mayılovun üstünə. 4-cü aydı ki, işə baxmır. Nə qərar verir, nə işə baxır, nə heç kimi dindirmir. Almışıq belə inib, bilmirik kimə şikayət edəcəyik. Hekim olaraq bir də tələblərinizi qısaca sadalayardınız. Tələblərim budur ki, mənim tələbim kimdəndir? Hakimlərdən ki, düzgün qərar çatsınlar, özlərini qoysunlar bu məzlum xalqın, cəmaatın yerinə. Ki, bunların ilədikləri haqsızlığa görə biz nə zülümlər, haqsızlıqlarla rastlaşırıq. Bir dənə xahişim budur. Göründüyü kimi bu Lüksom tikinti şirkətinin binasıdır. Bu binanı tikib təhvil verib. Yəni nəzərdə tutulmuş həyətində olan bu tikili isə vətəndaş Cəlil Rəşidova məxsusdur. Hal-hazırda bu tikinti yerində qalıb. Həyətdə olan digər tikintilər sökülüb.